Azərbaycan və Türkiyə arasında həyata keçirilən tədbirlər yeni birgə layihələrin reallaşdırılmasına, iqtisadi ticaret münasibətlərinin inkişafına töhfə verəcək. İqtisadiyyat naziri Mikhail Cabbarov Türkiyənin ticaret naziri Ruslar Pekcan'ın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşdə bildirib ki, Azərbaycan və Türkiyə dünya miqyasında ən yaxın strateji müttəfiqlər kimi daim bir-birinin yanındadır. Vətən müharibəsi zamanı Türkiyənin Azərbaycana verdiyi güclü siyasi və mənəvi dəstək buna bariz örnəkdir. Ölkələrimiz beynəlxalq təşkilatlar çərçivəsində də fəal əməkdaşlıq edir. İqtisadiyyat naziri əməkdaşlığın inkişafında bu ilin fevralında Türkiyədə 9-cu iclası keçirilmiş Azərbaycan-Türkiyə hökumətlər arası komissiyasının əlverişli platforma olduğunu diqqətə çatdırıb. Türkiyənin Ticaret Naziri Ruslar Pekcan Azərbaycan-Türkiyə iqtisadi əlaqələrinin genişləndirilməsi perspektivlərindən danışıb. Türkiyə şirkətlərinin işğaldan azad edilmiş ərazilərdə həyata keçiriləcək quruculuq layihələrində iştirakda maraqlı olduqlarını deyib. Görüşdə COVID-19 pandemiyasının ölkə iqtisadiyyatına təsirləri, preferensial ticaret sazişinin əhatə dairəsinin genişləndirilməsi, qarşılıqlı ticaret həcminin və məhsul çeşidinin artırılması və başqa məsələlər də müzakirə edilib.